Davam edileceğiz. Tamaşaçılar hələ ki oyunu yekunlaşmayıb. Və deyəsən dəyişiklik olacaq. Karvanın heyətində 2 dəyişiklik birdən olacaq. Kənan Kərimovdan 7 nömrəli oyunçu çıxır, 9 nömrəli oyunçu girir. Sonuncu dəfə baş məşqçiləri də xatırladım. Deməli, Cəbrayıl komandasının baş məşqçisi, bu mövsümdən komandaya rəhbərlik edən Elhad Nəzirli. Karvan komandasının baş məşqçisi isə Kənan Kərimov. Deyəsən qapısı zədələnib, onun yerinə futbolçu vuracaq topu. Və pressing aladır. Ala bir zərbə. Dağla düşür deyəsən meydanda. Amma hakim ayırdı onları. İndi Cəbrayıl hücuma çıxmağa çalışır. Karvan indi ikinci golun axtarışındadır. Roman futbolçu yıxıldı. Oyuna 6 dəqiqə əlavə edildi əziz tamaşaçılar. Oyuna 6 dəqiqə əlavə olunub. Aha, indi pressing gəlir. 6 dəqiqəsi var Cəbrayılın məğlubiyyətdən qaçmağa. Mikrofon arxasında da mənəm, Dəmirov Hüseyn ağa. Bizim təşkilatı dəstəyimiz isə Ekstra Time'dır, həm də futbol arenasıdır və sarı vərəyə. Karvan oyunçusuna sarı vərək verildi. Cəbrayılın oyunçusunu yıxdığına görə artıq sarı vərəklər havada uçuşur. Mən həm Ekstra Time'a və həm də futbol arenasına həm öz adımdan, həm də YouTube kanalımız adından təşəkkürümü bildirirəm. Oyun o qədər sürətli gedir ki, arada bir mənim də dilim topuq vurur. Ona görə izləyicilərimizdən üzr istəyirəm. 91-ci dəqiqə artıq başlayıb. Yeganə golun müəllifi Emin Qasımov oldu Karvanın heyətində. Oyunun 76-cı dəqiqəsində Emin Qasımov Karvanın həm yeganə golunun müəllifidir, həm də bu oyunda Karvana 3 xal qazandıran golun müəllifi oldu. Emin Qasımov 92-ci dəqiqə başlayır. Baş məşqçiləri sizə təqdim edeyim deməli. Cəbrayıl komandasının baş məşqçisi Elhad Nəzirli. Karvan komandasının baş məşqçisi isə Kənan Kərimov. Deyəsən korner olacaq. Cəbrayılın 6 dəqiqəsi var.
məğlubiyyətdən qaçmağa. Aha, oyuncular artıq riskli hərəkətlər eləyirlər. Peter Kiks ala pasını verir. Peter Kiks bu. Emin Qasımov. Ala pasını verir Emin Qasımov. Peter Kiks. Ama heç nə alınmadı. Ay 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 ay. Və oyunun sonlarına artıq 3 dəqiqə qalıb oyunun sonuna. Hələ ki yayımız davam edir. Əla bir pas. Qayda pozulur. Bu oyunda çox kobud hərəkətlər qeydə alınır. Desən Cəbrayılın oyunçusuna sarı verək veriləcək. Yerdə qalan oyuncu var. Hələ də davam edirik. Cərmə zərbəsində deyəsən təyin edəcək hakim. Yox, qapıdan cərmə zərbəsidir. Ala bir pas. Hələ ki davam edir oyun hələ ki. 94-cü dəqiqə yekunlaşır. Futbol saatının da rəsmi YouTube kanalına abunə olun ki, Sabada Bakı Sporting Mingəçevir oyununu canlı şəkildə izləmək şansınız olsun. Penalti təyin olunur. 11 metrlik penalti zərbəsi təyin olunur Karvanın qapısına. On 11 metrlik cərmə zərbəsi təyin olunur. Həqiqətən maraqlı oyun gedir. Son 1 dəqiqə. Kenan Kərimov özünü cilovlamalıdır çünki əməlli başda özündən çıxıb. Hələ Elhad Nəzirli də özünü cilovlamalıdır çünki görək gol ola biləcəkmi? Cəbrayıl oyunda hesabı bərabərləşdirib bir xala əldə eləyə bilər. Görək. Son dəqiqələr 96-cı dəqiqə gedir artıq. Etdik. Gol! 1-1 hesab bərabərləşir. Hesab bərabərləşir. Olan müəllifi görək kimdir? Sarı vərək verəcək hakim futbolçu çünki formasını soyunduğuna görə. Bəli, sarı vərək. Golun müəllifi Elşad Əliyev. Cəbrayıl pressingi artıracaq. Aha. Nələr baş verir? Sarı vuruyor. İkinci bayrağını yıxdığına görə Karvan oyunçusuna.
Bayrağı düzeltmək lazımdır. Qapıdan zərbə ilə deyəsən oyun davam edəcək. Deyəsən Cəbrayilin qapısı yorulub deyə futbolçular topu meydana daxil edirlər. Aha. Peter out. Və bitti. Sağ olun Salmat xanım. Sabah görüşmək ümidiyle. Sağ olun. Değerli şefimizin 15. kuru çerçevesinde geçirilen Cebrail Kervan'ın beraberlikle sonrası. Cebrail bir kervan değil. Sağ olun.